Salam, hörmətli xanımlar və cənablar, əziz bizi izləyənlər. İzin verin, bugünkü qonaqlarımı sizə təqdim edeyim. Əsas qonağımız Profesör Nazim Müzəffərli. İndi də həmkarlarımı sizə təqdim edeyim. Yeni Çağ Media Qrupunun rəhbəri Aqil Ələsgər və Az Xəbər Az saytının direktoru Əfsələddin Ağlarov. Bugün toxunacağımız məsələ Hacı Zeynalabdin Tağıyevin bugünlərdə açılmış abidəsi və həmin abidənin vandal hərəkətə məruz qalmasından olacaq. Qəribə bir məqamdır. Yəni, adətən bizdə heykəllər Sovet devrinə və bəlkə də köhnə ənənədir bu. Bir çox yerlərdə heykəllərin mütləq əksəriyyəti kürsiyələrin üstündə quraşdırılır. Məsələn, elə Viyananın özündə imperatorlarının heykəlləri, hamısı hündür kürsiyələrdədir. İntası o heykəllər, nə bilim, 17, 18, 19-cu əsrlərdə qurulmuşlardı. Yəni, o zamanın yəqin ki, ənənəsi var imiş və belə də olmalıymış. Çünki imperator hündürdə olmalıymış, hamıya yuxarıdan aşağı baxmalıymış, onun təbəələri də aşağıdan yuxarı baxmalıymış. İndi ənənə belə idi, dünyanın hər yerində də bu ənəniyə riayət eləyirdilər. Amma son zamanlar, yəni son zamanlar deyəndə bu qərbdə artıq dəb halını almış bir məqamdır. Məsələn, mənim yadıma gəlir İsveçrənin Montre deyən balaca bir şəhəri var. Cenevre gölünün sahilindədir. Orada insan boyu, adam boyunda məşhur böyük Charlie Chaplin'in, o cümlədən bizim rock həvəskarlarının, bilicilərinin kumiri olan Freddie Mercury'nin heykəli var. Yəni, insan boyundadır. Burada indi Hacı Zeynalabdin Tağıyevin maştaba görə insan boyundan öndürdü, amma kürsiyəsi yoxdur. Orada onlar elə insan boyundadır, kürsiyə yoxdur, balaca pillələrdir belə, yəni onu da demək olar ki, yerdədir. Və orada nədənsə heç kim həmin heykəllərə toxunmur. Yəni, ola bilsin, toxunurlar, yanında dururlar, amma o heykəllərə ziyan vuran yoxdur. Yəni, o heykəlin hansısa bir hissəsini qoparmaq istəyən də yoxdur. Daha sonra Nazim mənim yadıma bir qəribə şey düşdü. Mən ilk dəfə İsrailə gedəndə baxdım ki, demək, aeroportlarında Ben Gurion'un belə bir balaca büstü var. Normal gedirik. Ondan sonra ha tərəfə baxdım, heykəl görmədim bu ölkədə. Və mən özümə də düşündüm ki, bunlarda şəxsiyyətə pərəstiş yoxdur, heykəl qoymurlar, nə eləmirlər. Sonra mənə izah elədilər ki, bəs Musəvi dininə görə olmaz. Tam şəkildə insanın figuru ortalığa qoyula bilməz. Və hətta bizə göstərdilər, Rus Pravoslav kilisəsinin orada bir kilisəsi var. O kilisəyə də müqəddəs Piotrun, ya səhv eləyə bilərəm, hansısa bir müqəddəslərdən birinin Rus Pravoslav kilisəsi heykəlini, yəni tam formada heykəlini bağışlayıb və bunu da Tel-Əvivdə quraşdırıblar, ya da ola bilsin, bəlkə də Qüdsdədir. Və üstündən bir gün keçməmiş o ortodokslar, bunlar gəlib heykəlin, deyəsən, qolunu mu, barmağını mu, yoxsa burnunu mu qopardıblar və ondan sonra sakitləşiblər. Deyiblər ki, indi bu bizim dini etiqadımıza yəni qarşı deyil. Nə, hansısa bir hissəsi çatmır. İndi mən bir şey başa düşmürəm. Bu Hacı Zeynalabdin Tağıyevin heykəlini qoyduq və kürsiyəsiz qoyduq. Bu mənada ki, Hacı
belə izah olunur ki, insanların xalqın içindən çıxmışdı və indinin özündə də şəhərin ən qələbəlik yerlərindən biri İçəri şəhər metro stansiyasının özbəyüzündə Baksovet dediyimiz yerdə özünün də yaxınlarda tikdirdiyi binaların yanında onun heykəli qoyulub. Və bir də səhər xəbər yayıldı ki, bəs heykəlin təsbeyini çıxardıblar, sındırıblar. Düzdür, bərpa elədilər tezliklə və eyni zamanda da həmin o təsbeyə gözü düşənləri də tutdular. Cavan uşaqlardır. Mən indi maraqlandırır, siz nə düşünürsünüz? İndi tutalım, İsraildə nəsə dini etiqadla bağlıdır. Başqa yerlərdə də nə ilənsə bağlı ola bilər. Bu, bizim uşaqlar bu heykəl bir gün ötməmiş, niyə sındırırlar bunu? Mənim cavabım var, cavabım var. İntası istəyirəm bir müzakirə eləyək ki, niyə belə olur? Çünki fikirlər müxtəlifdir. Niyə sındırdıqlarını əlbəttə onların özündən soruşmaq düz olar. O səbəbi özləri bilir. Deyəsən, özləri izah eləyə bilmirlər hələ. Bilirsiniz, bu vandallıq sözü çox işlənir bu mövzuda. Vandallıq sadəcə nəyisə sındırmaq deyil ki. Növləri var vandallığın. Məsələn, ideoloji vandallıq var. Qisas vandallığı var. Mənə elə gəlir ki, bu bir təzə vandallıq növüdür. Biz bunun adına səfehlik vandallığı deyə bilərik. Mən şəxsən, niyəsə mənim içimdəki his belədir ki, bu adamlar elə-belə sındırıblar da. Məsələ səfehlik. Səfehlikdən sındırıblar. Amma o səfehliyin arxasında daha böyük bir ictimai məsələ var. O, insanların özününkü olmayana münasibəti məsələsidir. Bizim nəslə aid olan adamlar bunu yaxşı bilirlər. Bu, Sovet dövründən qalma bir ənənə var idi. Məğzi bundan ibarət idi ki, insanlar dövlətinkinə heç kiminki kimi baxırdılar. Kolxoz yana. Kolxozun yenə sahibi olur. Bu, biraz, yəni, dövlətin mülkiyyəti heç kimin mülkiyyətidir. Çünki dövlətin mülkiyyəti xalq idi, xalqın adından hökum verən hökumət idi və bu, heç kimin mülkiyyətinə çevrilirdi. Və insanlar adətən ona özgə bir şey kimi baxardılar. Heç kiminki də onsuz da. Ona görə də dövlət mülkiyyətindən oğurlamaq ayıb sayılmırdı. Yanından biraz götür apar evə, bunlar normal bir şey idi. Ham oğuruyordu. Kimin imkanı varsa ham oğuruyordu. Fərasətdən asılı idi. Bu, mənə elə gəlir ki, hətta bugünkü psixologiyada da bu dövlətinkinə heç kiminki kimi, götürülə bilən kimi baxmaq ənənəsi qalıbdır. Bu ənənələr yenidən qurulmalıdır. Mülkiyyətə münasibət, başqasının mülkiyyətinə münasibət. Ümumiyyətcə, mülkiyyətin müqəddəsliyi anlayışı cəmiyyətdə təzədən oturuşmalıdır. Mülkiyyət müqəddəs olmayan cəmiyyətlər iqtisadiyyatı inkişaf elətdirə bilməz. Mümkün deyil. Birinci təməl şərt mülkiyyətin müqəddəsliyidir. Mülkiyyətin toxunulmazlığıdır. Başqasının mülkiyyətinə əl vurmaq olmaz düşüncəsidir. Bunun da iki tərəfi var. Bir, şəxsi mülkiyyətin sahibinin ictimai mülkiyyətə münasibəti var. Ki, orada bizim ağır problemlərimiz var. Çox qəribədir. Məsələn, adam evinin içi gül kimi, çiçək kimi par-par parıldayan bir adam, bir ailə, qapısından bayra çıxan kimi rahat zibirləyə bilər oranı. Halbuki oradan keçir, oradan gəlir, hər gün görür, özü də onu ayaqlaya-ayaqlaya gedir, gəlir. Amma onunki deyil də, o mənimki deyil. Darvazadan o tərəfə mənimki deyil. Mənimki deyilsə, batsa da olar. Bu, bunun bir tərəfidir. Amma mülkiyyət məsələsinin o biri tərəfi də var. Dövlət də gərək şəxsi mülkiyyətə müqəddəs kimi baxa. İnsanların mülkiyyətinə, sahibkarın mülkiyyətinə müqəddəs kimi baxa. Ona toxunmaya, ona toxunmaq olmaz. Heç bir şəkildə mülkiyyətə toxunmaq olmaz. Və dövlət də gərək özələ, özəl mülkiyyətə, insanların mülkiyyətinə ictimai sərvətin bir parçası kimi baxa. Amma o özəl mülkiyyət əgər oğurluq deyilsə də, belə, yoxsa? Təbii ki, bəlli çərçivələr var da. Qanuni yolla qazanılmış və artırılmış mülkiyyət gərək müqəddəs olur. Mülkiyyətin müqəddəsliyi iqtisadiyyatın inkişafı üçün təməl şərtdir. Və cəmiyyətin inkişafı üçün də təməl şərtdir. Çünki
sahibkar eğer mülkiyetinin toxunulmazlığına emin değilse, o inkişaf eləyə bilməz. Qeyri mümkündür. Siz ona gözəl vergi şəraiti yaradarsınız. Siz ona hər cür üstünlüklər, imtiyazlar verərsiniz. Amma o gərək mülkiyyətinin müqəddəs olduğuna əmin olsun. Mülkiyyətə münasibət ümumiyyətcə mənimki olmayana mənim münasibətim total olaraq bizim cəmiyyətdə mənim gördüyüm qədər bir problemdir. Və ona görə də insanlar küçədəkinə heç kiminki kimi baxırlar bəzən. Mənə elə gəlir ki, təməl səbəb budur. Və bunu çox ciddiyyətlə dəyişmək lazımdır. Baxmayaraq ki, bizim konstitusiyamızda mülkiyyətin toxunulmazlığı təsbit olunubdur. Qanunlarımız bunu təsbit eləyib. Amma görünür ki, praktikada bu hələ tam oturuşmayıb. Yəni deyirsiniz ki, heykələ öz mülkiyyətləri kimi baxmırlar, özgə bir nəyisə bir subyekt kimi yanaşırlar. Yəni heç kiminkidir də, qalıb küçədə. Görən bunun təsbihini nə cür bərk ediblər. Baxın, görən bunu buradan qopartmaq olar. Kontrol Görən bunu buradan. Təxminən bunun kimi. Məni niyəsə elə gəldi ki, bu cürdür. Çünki mən bizimkilərdən orada hansısa bir ideoloji vandallıq gözləmirəm. İdeoloji vandallıq o zaman olur ki, tutalım, ermənilər bizim məscidləri dağıdırlar. Dini ideoloji vandallıqdır o. Başqasının dininə hörmətsizlik göstərib, onun dini abidəsini dağıdırsansa, bu dini ideoloji vandallıqdır. Hə, bunun əsl adı vandallıqdır. Bunu mən qəbul edirəm. Və yaxud tutalım, İkinci Dünya Savaşından sonra məlumdur ki, Hitlerin heykəllərini hər yerdə söktülər. Bu ideoloji vandallıq sayılə bilər. Əgər bunu dövlətin rəsmi qərarları olmadan kimsə öz başına gedir eləyirsə, buna demək olar ki, bu ideoloji vandallıqdır. Hətta sökmək prosesi belə, əgər rəsmi qərarlarlandırsa, dövlətin yeni fəlsəfəsi ilə isə də, bu da vandallıq deyil. Məsələn, tutalım, biz Azərbaycanda və bütün keçmiş postsovet məkanında Lenin heykəlləri sökülüb. Əgər bu rəsmi dövlət qərarları ilə baş verirsə, bu vandallıq deyil. Amma əgər kimsə öz başına gedib hansısa bir heykəlin üstünə rəh vırırsa, ya bir tutalım, buna sökürsə, sındırırsa, hə, bu başqa məsələdir. İsraildən dediyiniz misal mənə inandırıcı gəlmir. Daha doğrusu inandırıcı gəlir. O barmağı sındırandan sonra bu qala bilər heykəl, qala bilər. O tip şeylər, o şəri hiylədir. Yəni, sən onu dinin içində balaca bir dəhliz tapıb özün üçün, güya ki tapıb, onun yanından keçirsən ki, barmağı yoxdursa tam deyil. Yəni, o radikallardır. Bu şəri hiylədir. Bu bütün dinlərdə olub. Orta əsrlərdə xüsusən çox olub. Bugün də var. Bu mövzuda Azərbaycanın çox böyük avantajları var. Mən bu fürsətdən istifadə edib din xadimlərimizə həm təşəkkür eləmək istəyirəm bu mövzuda, həm də təbrik eləmək istəyirəm onları. Ki, bu böyük bir nailiyyətdir Azərbaycan üçün. Siz fikir versəz görürsünüz ki, Azərbaycanda bizim dini idarəmiz, din xadimlərimiz praktik surətdə nə bank kreditlərinə qarşı, nə heykəltəraşlığa, rəhkarlığa qarşı çıxış eləmirlər. Dözümlü yanaşırlar buna. Halbuki bizdə də var o. Bilirsiniz, İslam ekstremistləri də var ki, onlar da heykəli, rəhkarlığı, planı, hətta bəzisi lap belə ağ eləyəni, musiqini inkar edirlər. Bizim din xadimlərimiz çox tolerantdır. Tolerantdırlar. Və başa düşürlər ki, sən əgər nəyisə bəyənmirsənsə, düz saymırsansə, özün eləmə. Amma başqasının eləməyinə qılınc götürüb üstünə getmə. Bu mənada bizim cəmiyyətdə çox böyük avantaj var. Bu, Azərbaycan cəmiyyətinin böyük bir üstünlüyüdür. Amma görünür ki, insanlarımızda başqasının yaratdığına, başqasının mülkiyyətinə belə xor baxmaq hələ var qanımızda. O da yəqin ki, yavaş-yavaş silinib təmizlənəcək. İnşallah. Halil, buyurun. İçməm, biz birinci heykəl hələ qoyulandan bir neçə saat sonra ki, heykəllə bağlı müzakirələr başladı. Orada hamının, əksəriyyətin narahatlıq çəkdiyi məsələ buydu ki, heykəl bundan əvvəl də insan boyu ilə qoyulan heykəllər var. Məsələn, Dəniz kənarı Milli Parkda bir qoca rəssam heykəli qoyulub və ya McDonald'sın qarşısında bir çətirli qız heykəli qoyulub və onların başına gətirilən çox sayılı həm turistlər, həm də yerli vətəndaşlar tərəfindən. Çünki heykələ və ya ümumiyyətlə Hacı Zeynal Abidin Tağıyevin şəxsiyyətinə hamı eyni şəkildə, yəni dərk eləyə bilmir və onu eyni münasibət göstərə bilmir. Yəni, bir məsələn,
Azərbaycanın bütün ziyalı kəsimi bunu tərif dəstəklədisə, məsələn mən həmin günlər həmin saatlarda sosial mediada Nazim müəllim o radikal dediyimiz o dini səhifələrdə Hacı Zeynalabdin Tağıyevə büt qoyuldu şəklində orada çağırışlar da var idi. Bu büt niyə lazımdır falan. Yəni çox təəssüf ki o İsraildə olan onların içimizdə də olanlar var, hələ də var. Ümumiyyətlə, ən böyük problem birisinə də ibarətdir. O bulvardakı elə-belə, yəni ona heykəl demirəm, yəni, o figurlardır. O figurlarla heykəli biz hələ də qarışdırırıq. Bəli, çox təəssüf ki. Yəni, bilirsiniz necədir, bu yenə mən sosial media müraciət edirəm ki, məsələn, deyilir ki, axı, nə üçün heykəli kürsiyənin üstünə qoyulma məsələsi və ya 2 metr arxaya yaşıllığın içərisinə qoyulması məsələləri müzakirə olunur ki, bunlar olsaydı necə olardı? Məncə də biz hələ də heykəl yolun ortasında ən böyük şəxsiyyətlərimizdən biridir Hacı Zeynalabdin Tağıyev. Onun belə heykəlinin yolun qırağında qoyulması hələ də bizim üçün tezdir. Niyə ki, Rəşid Beybutovun heykəli də böyük kürsiyyədir. Kürsiyə böyük deyil ki, bir yarım metr kürsiyədir. Yenə də küçədədir, yenə də insanların içindədir. Etməm, ümumiyyətlə, mənə görə bu hadisə, indi mən Nazim əmrində fikri münasibəti mənim üçün maraqlı olacaq, verəcəyim suala. Mənə görə bu hadisə həm də bir eksperiment idi. Çünki biz bir daha şahid olduq ki, Hacı Zeynalabdin Tağıyevi böyük bir kütlə sevirmiş. Amma həm də Hacı Zeynalabdin Tağıyevi tanımayan böyük bir kütlə sevirmiş. Sosial şəbəkələrin psixoloji elementləri arasında belə bir fikir var ki, insanlar axına doğru gedir. Yəni, bir fikir var, o fikrin nə olduğunu bilməyən böyük bir kütlə o fikri sadalamağa, deməyə, təkrarlamağa başlayır. Təkrarçılıq. Amma keçirilən sorğularda... Doğru, yəni axına, axınla gedir. Axınla gedir. Və keçirilən sorğularda baxırıq ki, insanların böyük əksəriyyəti ya onu yazıcı kimi tanıyır, ya bəstəkar kimi tanıyır, ya da başqa bir peşə sahibi kimi tanıyır. Heç çox az bir kütlə və mən ötən gün baxdım, bir az yaşlı uşağın bir fikri var. Dedi ki, o xeyriyyətçi olub, qızlar seminariyasını quran olub. Və belə bir fikir də var. Hacı Zeynalabdin Tağıyevin, bilirsiniz də, ölüm döşəyində, çox ağır bir şəraitdə ölüm döşəyində olur. Və yaşadığı hadisələrdən biridir, bu qeydlərdən biridir ki, onun könlünə bir qatıq düşür. Və öz köməkçisinə deyir ki, get bazardan qatıq al. Köməkçi 3 dəfə bazara gedir, gəlir və heç kim ona pulsuz qatıq vermir. Hər dəfə gəlir, hacıya müxtəlif yalanlar danışır. İkinci dəfə gedir ki, bəs bazar bağlı idi, ikinci dəfə gedir ki... Qatığı niyə vermirlər ki? Pulsuz satmırlar. Tağıyevə bunu pulsuz satmırlar. Və Tağıyev rəhmətə gedir. Pulsuz vermirlər. Pulsuz vermirlər. Və nəticədə, əslində bu maraqlı bir eksperimentdəmdə, Bəkir Tağıyevin o arxasınca gedən o milyonlarla kütlədə həm də o qatığı verməyənlər də var idi. Və bir nümunə də şəxsimdən deyim, bu da bir cəmiyyətin yanaşmasıdır. Bir nümunə də şəxsimdən deyim, daha doğrusu sizin fikriniz mənim üçün maraqlı olacaq. Mən Roma şəhərində özüm ötən gün Facebook sosial şəbəkəsində paylaşmışdım. Roma şəhərində, bilirsiniz, tarixi abidələrin mərkəzidir İtaliya, tarixin beşiyidir. Roma'da muzey şəhərdir. Bəli, şəhər, Roma şəhərində Nizami Gəncəvinin bir heykəli var. Bizim Heydərli Fondunun dəstəyi ilə orada qoymuş bir heykəldir. Və o heykəlin ölçüsü ilə hazırda Tağıyevə qoymuş ölçüsü ilə heç də elə bir fərqi yoxdur. Və o park düz mərkəzə yaxın bir parkdır. Bizim Dağüstü park kimi bir yerdir. Mərkəzə yaxın bir parkdır. İnsanların çox sıx gəlib ziyarət elədiyi bir yerdir. Və mən orada olarkən həqiqətən də o heykəlin ətrafında dövr edərkən gördüm ki, heykəlin üzərində heç bir hətta bir qələm var idi onun əlində. Büstün üzərində bir qələm var idi və heç bir zədə yox idi. Çünki insanlar heykəllərlə tanışdılar artıq. Heykəllərin içərisindədirlər və yaşayırlar. Heykəllərə toxunurlar. Ondan hər gün keçəndə bəlkə də kimsə onun əsərlərinə baxır, oradan baxır, gedir onun əsərlərini oxur və insanlar bir-birləri ilə, yəni heykəllərlə bir sıx ünsiyyətdədir deyərdim. Heykəl mədəniyyəti var da. Heykəl mədəniyyəti var. Yaxşı, bax bizdə, Nazım əm, belə bir tendensiya var. Həm tanımayan insanlar belə bir fikir irəli sürürlər ki, Tağıyevin heykəli daha yüksəkdə olmalı idi. İndi biz heykəlləri yendirdik, insanlara yaxın etdik. Bu da bir yanaşma olaraq alınmadı.
Həm dediyimiz kimi, mən o hadisə, Tağıyevin başına gələn hadisədən bir nəql elədim, kiçik bir hadisədir. Həm də eyni bizim yazıçımız Nizami Gəncəvinin başqa bir ölkədə, Avropada, Romada olan bir heykəli, amma heç bir zədə görməyən bir heykəli. Yəni bizim cəmiyyətin bəlkə məsələyə yanaşması dəyişməlidir. Bəlkə biz yanaşmamızı fərqli görməliyik. Bilməm, indi siz bir ictimai xadim kimi, bir professor kimi, bir ziyalı kimi münasibətiniz necə olar? Yəni cəmiyyətdə sizə burada bir paradoks yoxdur mu cəmiyyətin hərəkətlərində? İqtisadi əsasları biraz qırağa qoyaq. Nədən, kökü nədəndir sizcə? Əvvəlin hər şeyin əsası kökdür. Kökü iqtisadiyyat. Aydındır. Bir neçə məsələ səsləndir burada. Bir-birindən maraqlı məsələlər. Birincisi, piedestal sözünün mənası ayaq altı deməkdir. O heykəlin ayağının altına qoyurlar. Bir də idmançıları da çıxardırlar bir yer tutanda falan. Təsadüfi deyil ki, birinci yer tutan idmançının piedestaldakı yeri ikinci yer tutandan biraz yuxarı olur. Bu biraz da şərəfləndirmə var burada. O figurun düzəltdiyiz adamın yuxarı qoyulmasın. Ona görə də heykəlin piedestal üzərində olması əslində pis bir şey deyil. Həcən ki, burada bizim tanınmış görkəmli rəssamımız, heykəltaraşımız Xanlar Əhmədov, düz yadımdadırsa, Xanlar Əhmədovun öz verdiyi açıqlamanı bayaq için müəllim dedi. Ki, bu xalqın içindən gəlibdir, xalqın içində olmalıdır vs. Bir fundamental məsələ odur ki, bir Bakıda yüzlərlə heykəl var, onun heç birinə heç vaxt heç nə olmuyor. İndi bir Tağıyevin heykəlində təsbih qopub, qətiyyən xoşa gələn bir şey deyil, aydın məsələdir. Amma bir tək bu misalın üzərində bütün cəmiyyətimiz, tabi bu heykəl mədəniyyətimiz yoxdur, heç nə bilmirik, nə görsək sındırırıq, orada aparmaq olmaz söhbəti. O da düzgün deyil. Mən şəxsən bunu bir epizodik bir hadisə kimi qəbul edirəm və düşünmürəm ki, Azərbaycan Bakı üçün belə tipik bir şeydir ki, kim orada heykəl görür, cumhur üstünə sındırmağa. Əlbəttə elə deyil. Yenə deyirəm, bu xoşa gələn bir şey deyil. Amma bu bir ictimai xəstəlik səviyyəsində də deyil hər halda. Büt məsələsi ilə əlaqədar o marifləndirməyə ehtiyac var. Büt heykəl deyil. Büt etiqad olunan bir əşyadır. O heykəl də ola bilər. Şəkil də ola bilər. Bu stul da ola bilər. İnək də ola bilər. Nə istəsəz ola bilər. Əgər siz ona etiqad eləyirsinizsə, görünməz Allahdan savayı nəyəsə etiqad eləyirsinizsə və o şey maddidirsə, o bütdür. Heykəl fiqurdur. Bir cisimdir. Bu da bir cisimdir, o da bir cisimdir. Hansına etiqad eləsəz, o büt olacaq. Etiqad eləməyənə qədər o büt deyil, o fiqurdur. Bəzi heykəllər toxunmaq üçün düzəldilir dünyada. Bu da qəribədir. Brüssel yadınızdadır. O olan heykəli var. Hə, o başqadır, o toxunmaq üçün deyil. O məhz toxunmaq üçündür. Amma məsələn, mən Dublində bir heykəl görmüşəm. İrlandiyanın ən məşhur şairlərindən birinin. Bu PV içənimiş möhkəm. Gəlib otururmuş bir parkda, oturduğu bir skamyanın üstündə, oradan da şəhərin cavan poeziya həvəskarları pubdan pivə alırmışlar üzbəüzdən. Hərçənd ki, orada küçədə pivə içmək qadağandır bugün də, gərək bir qapalı yerdə ola. Onlar oradan pivəni alırlar bugünə qədər. İndi həmin adamın heykəlini qoyublar o skamyanın üstündə. Gəlirlər, otururlar onun yanında və deyilənə görə o papağını çıxardarmış pivə içəndə. Bunlar da papaqlarını qoyurlar onun başına. Otururlar onunla bir yerdə, pivəni də bir nasib qoyurlar onun qabağına, otururlar onunla pivə içirlər. Bu, Dublinin bir ənənəsidir. Bunu xaricdən gələnlərə göstərirlər. Biz getdik, onu qıraqdan baxdıq ki, bu nədir. Və bu, bir turistik bir hadisə də artıq da. Yəni, bu, özləri də ondan ləzzət alırlar, zövq alırlar. Özləri bilərlər, onlar da ondan zövq alırlar. Yəni, o toxunmaq üçündür. Bizim şəhərdə qoyduğumuz bir çox heykəllər var ki, o toxunmaq üçündür, onu qucaqlayıb şəkil çəkdirmək üçündür və cəmaat da bunu eləyir. Bundan da məmnundur. Niyə də yox ki? Niyə də yox ki? Amma bu tip heykəl, bunu da yanda durub şəkil çəkdirmək olar əlbəttə. Amma bu toxunmaq, qucaqlaşmaq üçün deyil. Bu burada məsələ daşda deyil. Burada məsələ o daşın təcəssüm etdirdiyi insana, siz yaxşı deyirsiniz onu, insana münasibətdir. O insan kimdir? O kimin heykəlidir? Onu bilmirik. Bax, problem ondadır. Yəni, biraz daha geniş baxsaq, İctimai savad, ictimai mədəniyyət mövzusudur.
cəmiyyətin ümumi təhsil, ümumi savad və ümumi mədəni inkişaf səviyyəsi mövzusudur. Orada bizim çox ağır problemlərimiz var, açıq demək lazımdır. Və söhbət təkcə etiketdən getmir ki, tutalım, çay içəndə çeçələ barmağı ayırmaq lazımdır, yoxsa yox tutalım. Söhbət bundan getmir. Söhbət mədəni irsə, ədəbiyyata, şeirə, sənətə, ümumiyyətcə elmə münasibətdən gedir. Alimə, rəssama, heykəltaraşa, ictimai xadimə, ziyalıya münasibətdən gedir. İnsanların gördüyü, bugünə qədər yerinə yetirdiyi işlərə, qazandığı nailiyyətlərə münasibətdən gedir. Bizdə şərəfləndirmə institutu deyilən bir şey yoxdur. Şərəf məclisi deyilən bir məclis növü yoxdur. Çatışmayan nöqtəmizdir. Biz insanlara şərəf məclisləri qurmalıyıq. Tutalım, kimisə kürsüyə, pedestala qaldırmalıyıq, onu ucaltmalıyıq. İnsanlar görməlidirlər ki, onların çəkdikləri, bir çox hallarda bu baş verir. Dövlətin eləyə biləcəyi nədir? Dövlətin eləyə biləcəyi odur ki, tutalım, hansı böyük uğur qazanmış, böyük nailiyyət qazanmış bir insana, ya yubileyində, ya elə bir başqa vaxt, deyək ki, bir orden versin. Bu, dövlətin onu şərəfləndirməsidir. Hətta ordenin birinin adı şərəf ordenidir. Dövlətin onu o adamın əməyinə verdiyi qiymət və onu şərəfləndirməkdir. Amma cəmiyyət bunu eləmir. Demək olar ki, eləmir. Hətta bəzən rəsmi iclaslar olur, kimisə yubileyin keçirdirlər və s. Hətta o da şərəf məclisinə çevrilmir. Bir çox hallarda, təəssüf ki. Amma onsuz, yubileysiz, filansız insanlara şərəf məclisləri qurmaq ənənəmiz yoxdur. Və onların əməyinə, onların indiyəcə gördüyü işlərə də ictimai qiymət verilmir bunun nəticəsində. Sizin dediyiniz çox doğrudur. O doğrudur ki, adamlar Tağıyevin kim olduğunu bilmirlər. Çox təəssüf. Mən də deyə bilmərəm ki, mən Tağıyevin biografi səviyyəsində onun bütün həyatını bilirəm. Əlbəttə, bu heç lazım da deyil ki, bütün cəmiyyət otursun, hamının tərcümeyi halını əzbərləsin. Amma cəmiyyət özünü tanınmış adamlarını bilməlidir. Cəmiyyət özünün üzə çıxmış, bütün cəmiyyətləri o tip insanlar irəli aparırlar. Cəmiyyətin funksiyası o insanı yetişdirməkdir. Cəmiyyətin vəzifəsi onu irəli apara biləcək elmdə, mədəniyyətdə, siyasətdə, hərbdə, hər sahədə, jurnalistikada. Onu cəmiyyətin funksiyası onu irəli aparacaq, bütün sahələrdə irəli apara biləcək insanları yetişdirib ortaya çıxartmaqdır. Cəmiyyətin funksiyası odur. Ondan sonra o adamların funksiyası cəmiyyəti arxasınca aparmaqdır. Cəmiyyəti irəli çəkməkdir. Amma adamları yetişdirib ortaya çıxartmaq azdır. Onları həm də tanımaq lazımdır, onları həm bilmək lazımdır. İndi bu ifadə biraz yazıçının yanında yaxşı səslənməyəcək. Onları hətta sevmək lazımdır. Yəni, cəmiyyət orada sevmək lazımdır, olmur da. Yəni, lazımdır sözü bura düz yaraşmır. Amma cəmiyyət o insanları sevə-sevə ucatmalıdır. Burada da bir mədəniyyət qıtlığı mövzusu var, təəssüf ki. Yəni, yekun olaraq belə bir vəziyyətə gəlib çatırıq da. Sizin dediklərinizə, yəni mənim fikirlərimi siz çox, mən istədiyim cavabı aldım sizdən, amma orada bir məqam mənim diqqətimi çəkdi. Yəni, hamıya aid etməyə ifadəsi. Mən başlayanda dedim ki, bu bizim üçün bir eksperiment idi. Heykəllə davranış qaydası, həm də bir cəmiyyətin eksperimenti idi, cəmiyyətin sınağı idi. 24 saat ərzində, heç 24 saat keçmədən belə bir hadisə baş verdi. Yəni, bu hadisə onsuz olacaqdı, nə vaxtsa olacaqdı. Biz indi qabaqdan gəlmiş kahinliyi edə bilmərik, amma hər halda o təsbihi bir gün sonra, iki gün sonra, üç gün sonra daha fərqli o təfəkkürdə insanlardan hansısa bilir, yenə bunu edə bilərdi. Yəni, buradan belə bir fikirə gəlmək olarmı ki, heykəllər bizim üçün artıq toxunulmaz. Yəni, biz heykəlləri yendiririk insanların yanına, deyərim, biz deyərkən dövlət yendirir və toxunan edir. İnsanlar isə bu vərdişdən xəbərsizdir, deyəlim. Və toxunmağı zədələmək kimi qəbul edir, belə deyək də. Bir çoxu yox, bəziləri, kiçik bir hissəsi. Yəni, mənim sizin düşüncənizlə, yəni biz bəlkə nəyisə haradasa səhv etmişik. Bəlkə, məsələn, təhsildə bir səhv etmişik. Siz evlisiniz? Bəli. Övladınız var? Bəli. Nə boydadır böyüyü? Bir övladım var. Nə boydadır? Kiçik də. Neçə yaşı var? Yəni, 4 aylıqdır. Hə, olab balacadır. İndi oğlandı qız? Qız. Oğlan olsaydı, başqaca olacaqdı. O biraz böyüyəndən sonra 7-8 yaşı olanda siz ona bir gəlinci alacaqsınız, yəni kukla. O uşaq oğlan olsaydı, dəqiq bilirəm ki, elə eləyəcəkdi. O başını qopardacaq ki, görün bunun içində nə var.
100% belədir. Bax, hamı maşını alsa maşını sökəcək. Maşını sökəcək ki, görən bu nə cür işləyir. İndi bizə baxan adamların hamısı təsdiqləyər ki, onların övladları bu yolu keçiblər. Biz də keçmişik yolu. Uşağın görəsən bunun içində nə var deyib onu sındırmağı qayət təbii bir şeydir. Əgər cəmiyyət uşaqlıq yaşını yaşayırsa hələ, yetişməyibsə, o da sındıracaq. Ona görə deyirdim ki, o səfihlik vandalizmidir. Onu sındıran adam mən əminəm ki, Tağıyevə pisliyi üçün sındırmır. Heç bəlkə tanımır. O tanımır Tağıyevi. Onu sındıran adam bilmir ki, bu adamın Azərbaycan xalqı qarşısında böyük xidmətləri var. Bu binaları tikib, nə ölkəyə məktəb gətirib, nə gətirib. Bilmir onu. O, 10 yaşında uşağın ağlı ilə hərəkət edir. Amma bu, ictimai məsələdir. Bu, ictimai məsələdir. Yəni, bu cəmiyyətin mədəni inkişaf nöqteyi nəzərindən pis çıxmasın və heç kəsində xətrini dəyməsin. Bir çox hallarda mədəni inkişaf nöqteyi nəzərindən hələ uşaqlıq dövrünün yaşadığını göstərir. Deyəsən, biraz sərt dedim, bağışlayın. Amma mənim qavrayışım bu cürdür. Yo, əslində elə də var. İndi bax, onda məndə belə bir sual yaranır. Özür istəyirəm, Ali. Demək, onda həmin o gəncləri, bu işi görən gəncləri, İndi cinayət işi açılıb, ən azından bir neçə il iş verəcəklər. O iş verməkmi doğrudur, yoxsa nəsə başqa bir tərbiyəvi nöqtəyi nəzərdən cəza mı deyim, nəsə başqa cür tərbiyələndirmək var. Onu istintaq ancaq deyə bilir də. Çünki istintaq onu araşdırır, istintaq onu öyrənir ki, bunun burada niyyəti nə olub. Niyyət çox vacibdir. Çünki ümumən xeyirlə şərin sərhədi niyyətdən keçir. Niyyəti olmayıb, səfəhliyə eləyib. Neyniyək? İndi uşaq səfəhliyə eləyəndə siz neyniyəsiniz? Yox, mən ona görə deyirəm də. 3-4 il bunu məhbəsə salandan sonra bu orada qatı, belə deyək də. Mən olsam eləməzdim onu. Mən onu eləməzdim, mən öyrənərdim. Əgər o adam Azərbaycan dövlətinə qəsd eləmək üçün, Azərbaycanın mülkiyyətinə zərər vurmaq üçün eləyibsə bunu, onda cəzalandırardım. Yox, əgər səfəhlikdən eləyibsə, uşaqla nə cür davranırlar? Qulağım vurub buraxardım. Məsələn, mən o cür, çünki mən bilirəm ki, əgər o səfəhlikdən eləyibsə, onun o tərəfdə keçəcəyi yol onu yaxşıya gətirməyəcək. Yaxşıya gətirməyəcək. Biraz bu müstəntiqdən, hakim ona görə hakimdir ki, gərək onun qiymətini verə bilər. Qulağın necə burax Onlar bilirlər. Ondan narahat olmuyor. Orhan demirəm, bir cəmiyyət kimi. Cəmiyyət kimi qulaq burmağın bir forması bu verilişdir. Bu sözləri danışmaqdır. Sadəcə cəmiyyət görünür ki, bunlar bu sözləri tez-tez danışmalıdır. Və tək televiziya ilə danışmamalıdır. Görünür ki, cəmiyyətin taxta qılınc tapıb, belinə taxta qılınc tapıb, marifçiliklə məşğul olan insanları olmalıdır. Görünür ki, cəmiyyətin ziyalıları fəal olmalıdır. Cəmiyyətin ziyalları qabağa çıxmalıdır. Bu işlərdə cəmiyyətə yol göstərməlidir. İndi bilirsiniz, Azərbaycanda mən qənaətbəş saymıram bu nöqtə, bu baxımdan əmələ gələn vəziyyəti. Bizim hər halda bu həmkarlarımız bizdən daha gəncdirlər, amma bizim yadımızdadır ki, Azərbaycan cəmiyyətinin ortaya çıxan böyük sayda ziyalları var idi ki, onlar cəmiyyətin qabağına çıxırdılar. O cümlədən bizim hörmətli aparıcımız Elçin müəllimin atası İsmail Şıxlı, Azərbaycanın o cür görkəmli ziyalılarından biri idi ki, insanlar onun sözünü eşitmək istəyirdilər və onun sözünü eşitirdilər. Çox vaxtda deyirdilər ki, haradasız. Çox vaxt deyirdilər, haradasız. Tək onun üçün demirdilər, Bəxtiyar Vahabzadəsi idi, digərlərdir ki, bəs haradasız. Bilirsiniz indi nə baş verir bu saat? Bu saat xüsusən müharibədən sonra belə oldu bu. Qarabağ müharibədən, 2-ci Qarabağ savaşından sonra. Azərbaycan cəmiyyətində dövlət başçısına çox böyük bir inam var. Bu inam anormal dərəcədə böyükdür. Yəni, tamdır. Dünyada belə olmur da, yəni dövlət başçısına inam, eytimat filan 100% olmur. Bizdə o cürdür. Və belə olanda insanlar hər şeyi ondan gözləməyə başlayırlar. Mənim tanıdığım onlarla insanlar var ki, onlarla ziyalılar var ki, onlarla nəyəsə müzakirə edirsiniz ki, bəlkə bu stəkanı buradan götürək, bura qoyaq. Nədən danışırsınızsa danışın. Axırı bundan qutarır ki, cənab prezident özü bilir, özü həll eləyəcək. Sən darıxma. Özü vaxtı çatanda həll eləyəcək. Bir tərəfdən yaxşıdır, çünki bu ictimai konsolidasiya əmələ gətirir cəmiyyətdə. Bu tərəfi çox yaxşıdır. Amma o tərəfi pisdir ki, insanlar çiyinlərini yükün altına vermirlər. O cümlədən ictimai inkişaf məsələlərinin altına da vermirlər bəzi hallarda.
bu tip məsələlərin altına vermirlər. Amma cəmiyyət, onun qabaqda gedənləri, ziyalıları, jurnalistləri, din xadimləri, çox vacibdir bu, din xadimləri, onlar gərək qabaqda olalar. Onlar gərək bu məsələlərin şərhini verir. Təşəbbüs məsələsi yoxdur şurada. O yaxşı deyil. Yoxdur, yaxşı deyil. Bəs Nazım əm, biz... ziyalılarımız hardadır? Bax, Bəxtiyar Vahabzadə dedik, İsmail Şıxlı dedik və daha bir çox ziyalılarımız var ki, çox da, biz dünən 20 yanvar faciəsini il dönümünü qeyd elədik və gördük ki, əslində bir xalq öz müstəqilliyini dırnaqları ilə alıb, qazanıb və şəhidlərini verib, qurban verib. Və burada da təbii ki, ziyalıları olub önündə, bu işin prosesinin önündə ziyalıları olub. Böyük vətən, yəni böyük bir qələbə qazandıq, vətən müharibəsini biz atladıq, çox böyük uğur qazandıq. Doğrudan da sosial şəbəkələrdə keçirdiyimiz o, biraz konsaltinq eləsək, görərik ki, doğrudan ziyalı sayı getdikcə azalır. Oxucu sayı azaldığı kimi ziyalı sayı azalır. Məsələn, deyəlim ki, Facebook sosial şəbəkəsindən danışdıq da, ağıllı fikir, yaxşı söz, maraqlı polemika, diskussiya, insanların yumor hissi zəifliyi. Nazım müəllim icazə versə, əvvəl mən cavab verim. Mən elə sizə də verə bilərim. Siz elə, mənim üçün də çox maraqlıdır. Bu doğrudan hardadır bizim ziyalılarımız? Ziyalılarımız ola bilsin ki, indi cəmiyyətdə belə bir fikir yaranıb ki, ziyalı yoxdur. Var ziyalı. Amma burada bir məqam var. Yəni, bunu tam 100% buna bağlamıram. Məsələn, hansısa bir ziyalı adətən abırlı adam olur. Ziyalı nəsə bir fikir yazır, yaxud hansısa bir hərəkət eləyir. Təbii ki, o bayaq Nazim müəllim dediyi 100% əminlik həmin adama qarşı yoxdur. Çünki o torpaqlarımızı qaytarmayıb, çünki o nəsə belə fövqal böyük bir şey eləməyib. Və indi o ruslarda bir söz var, deyir, divanlı patriot. Yəni, bunlar laptop arxasında əyləşirlər. Həmin insanı küçədə görsələr, ona yaxın durmağa, onunla danışmağa belə cürət eləməyən bir subyekt deyirəm. Oturur orada həmin adamı yıxır sürüyür. Ki, sən niyə belə eləmədin, niyə ona belə baxdın, bunu niyə belə eləmədin? O, həmin, belə deyək, təşəbbüsü üzərinə götürmək istəyən adam heç ziyalı olmasın, tutalım da. Nəsə bir tanınmış adamdır. İctimai xadim. İctimai xadimdir, nədir? Bir dəfə, iki dəfə bunu elə gözüm çıxdıya salırlar ki, bir azıq deyir ki, əşi, mənim nəyimə lazım, eləmirəm. Üçün kəd çəkilir. Hə, bu da var. Yəni, abırına qısılır. Qısılır, çəkilir, bu da var. Amma o zamanlar mən, məsələn, bunu danışmaq istəmirəm, amma məsələn, bizim o qaynar günlərimizin birində, yəni o təxminən 91-ci il idi, Mütəllibov bir gəldi və sonra onu qovurdular. Parlamentin qarşısında böyük izdiham var idi. Atam xəstəxanada idi, yaxşı deyildi, səhhətində problem var idi. Evə zəng vurdu ki, paltarlarımı gətirin, mən gedirəm Milli Məclisə. Siz yaxşı bilərsiniz. Nəsə, tərpənmək olmazdı buna. Qardaşımla gəldik, geyindirdik, iki qoluna da girdik, indi o izdihamın içindən keçib gedirik. Oradan biri oradan qışqırır, harada gizlənibsiniz, yoxsuz. Biri buradan deyir, nə bilim, nəhayət çıxdınız ortalığa. Belə şeylər olandan sonra, düzdür, mən o dartındıq, biz cavan idik ki, gedim o adamı tutum nəsə, bir söz deyim ona. Çəkdi ətəyimizdən ki, elə şeylər olur, fikir verməyin. Yəni, o vaxt sosial şəbəkə yox idi. Yəni, belə şeylər olur. Bir çox adam bundan ehtiyat eləyir, çəkilir, amma məqsədini bilən, millətini istəyən, torpağını istəyən, nə etmək istədiyini gözəl anlayan adam onlara fikir vermir, gedir. Və elə adamlar çox az olur və nadir olur. Yəni, ona görə bu saat axtarırsan ki, çox deyirən, ziyalı hardandır.
Belki de böyle bilmirəm, bu indi mənim psixoloji əsasları var. Bir de Z nesli deyilən artık bir nesil formalaşır. Elçin, bütün dünyada artık ki bu yeni bir nesil formalaşır ki, bunlarda bütün o belə deyək də, bizim əvvəldən qoyulmuş qayda qanunlar, ədəbi çərçivə filan, heç bir bunlarda yoxdur. Yəni bu sosial mediada biz bunu çox bariz bir şəkildə görürük. Siz dediyiniz kimi çox tanınmış, belə deyək, insanların belə deyək, heç bir insan ideal deyil. Yani adam səhv eləyə bilər. Səhv eləyir, amma münasibət başqadır. Münasibət başqadır. Münasibət çox fərqlidir. Yani insanlar həmin insanlara qarşı, məsələn dediyiniz kimi bir ziyalıdır, az çox hörməti var. Ona qarşı dediyiniz kimi kompüterin arxasından elə ağır ifadələşdirir ki, əlbəttə ki, normal bir adam məsələyə, belə deyək də, abrına qısılıb seçiləcək. Mən başqa bir məsələni istəyirdim. Yəni, əvvəlki mövzuya qayıdaq. Nazım əm, siz təhsillə bağlı məsələni dediniz bu məsələlərdə. Məsələn, bax, elə həmkarım da dedi ki, 20 yanvarı bu həftə yaşadıq. Yenidən millət yenə şəhidlərinin hüzuruna getdi. Çox təəssüf ki, bizdə bu məsələlər sadəcə bir günlük olur. Məsələn, Xocalı sadəcə 26 fevralda yadımıza düşür. 20 yanvar bu yadımıza düşür. Yəni, bu kimi məsələlərin, məsələn də ermənilər erməni soyqırımını hər il, hər gün müxtəlif platformalarda gündəmdə saxlayırlar. Amma biz bu məsələlərdə qan yaddaşımı deyək, qan yaddaşımızı təzələmək mi deyək, canlı tutmaq deyək, bu məsələlərdə çox. Məsələn, yenə deyirlər, 20 yanvar günü çıxaqın, 20 yanvar metrosunun ətrafına 10 nəfərdən soruşaq, 10 nəfərin 8-i bilməyəcək ki, 20 yanvarda nə olmuşdur? Yox, mən o qədər bədgüman deyiləm. O qədər bədgüman deyiləm ki, onundan 8-i bilməyəcək. Mən araşdırmamışam onu, amma niyəsə mənim içimdə belə bir his var ki, daha çoxu bilər. O fərqi var onun. 20 yanvar bizim üçün milli gündəliyin hər gün səslənə biləcək və səslənməli olan mövzusu deyil. Ermənilərin tutalım o genosid mövzusu bir başqadır. Onlar onunla yaşayırlar. O millət onunla yaşayır ümumiyyətcə. Biz daha gələcəyə tuşlanmış, köhlənmiş bir millətik. Və mən düşünürəm ki, bizim düşüncə tərzimiz daha sağlamdır. Biz keçmişə yas qurub ağlamağı da bacarırıq. Amma daha artıq dərəcədə gələcəyə, bugünə və gələcəyə köhlənmiş bir millətik. Onlar ancaq keçmişlə yaşayırlar. Daha artıq da millət olaraq. O bir başqadır. Biz də o mövzuları aktuallaşdırırıq. Biz də o mövzularda müəyyən işlər görürük. Mənə elə gəlir ki, bunlar normaldır. Yəni, orada mən böyük bir problem görmürəm. Marifçiliyə ehtiyac var həmişə. O gündə nə baş verdiyini hamı bilməlidir, o danışılmalıdır, dəfə-dəfə danışılmalıdır haqqında. Gənclər bilməlidirlər ki, o gün nə olub. Atalar uşaqlarının əlindən tutub ora aparmalıdır. Bir yolunda, gedəndə vacib deyil, dünənki gün olsun, siz demişkən. Yayın gözəl, yazın gözəl bir havasında olsun. Amma dünən o qarda fikir verdiniz nə qədər adam var idi orada, o qarın altında, o çoğunda. Bu ilin bəlkə ən sərt günü dünən idi, amma yenə hamı oradaydı. Uşaqların əlindən tutub ora aparan adamlar var idi, mən görürdüm onları. Deməli, bir gözəl bir yaz günü getsinlər ora, bir gün getsinlər Fəxri Xiyabana, bir baxsınlar ki, orada Ulu Öndərin qəbrində ziyarət eləsinlər, bir baxsınlar ki, orada kimlər var, onlar kimdir, girən kimi görəcəklər Səməd Vurğunun məzarı var. Səməd Vurğunun məzarının üstündə mən o qədər böyük şehir bilicisi deyiləm, amma mən Səməd Vurğunun məzarının üstündəki bəndi bilirəm. Çünki mən orada dəfələrlə getmişəm və hər gedəndə oxumuşam onu. Ölüm sevinməsin qoy. Ömrünü verməz bada el qədrini canından daha artıq bilənlər. Əbədi xatirə tək qalacaqdır dünyada. Sevərək yaşayanlar, sevilərək ölənlər. Bu Səməd Vurğunun baş daşının, sinə daşının üstündə yazılan şeirdir. Bunu getsinlər, görsünlər, göstərsinlər. Və bu sözün özündə böyük bir məna var ki, sevərək yaşayıb, sevilərək ölənlər ölmür. Yəni, həm ev təhsili, yəni valideynin övladına verdiyi təhsil, həyat təhsili, həm məktəbin verdiyi təhsil, həm ictimaiyyətin verdiyi təhsil, həm televiziyanın verdiyi təhsil, bunun hamısı ümumi ictimai savad və ümumi ictimai mədəniyyətin artımına işləyir. Bu çox olmalıdır. Amma forması elə olmalıdır ki, maraqlı olsun o siz dediyiniz Z nəslinə. Yəni,
Bilmem, mən indi o cavan uşaqlar ki var, o siz deyirsiniz, o mən o uşaqları millətin gələcəyi sayıram. Bunu deyim əvvəlcədən. O bir qisim bizim indi gənclərimiz var, üzü tüklü, ayaqqabısı çirkli. O uşaqlar elə belə uşaqlar deyil. O uşaqlar bu millətin gələcəyidir. Onlar elə şeylər bacarırlar ki, onu bizim nəslin ağlına belə gəlməz ki, o cür işlər görmək olur. Dünyanın gələcəyi o kompüterdədir. Kompüterin də gələcəyi bu uşaqların əlindədir. Ona görə o elə belə sadə nəsil deyil. Amma ola bilər ki, onlar üçün bu söhbət maraqlı olmasın. Bu formada gedən söhbət maraqlı olmasın. Dörd adam oturub bir yerdə hərə biraz danışır. Ola bilər ki, onlar üçün başqa formalar lazımdır. Daha dinamik formalar lazımdır, daha sürətli olmalıdır. Bizim tempimiz onlar üçün çox aşağıdır. Bu söhbətin bir saat danışı baxırda deyirik ki, ictimai təhsil, ictimai mədəniyyət falan. Onlar üçün bu bir cümləyə yerləşməlidir bəlkə bunun hamısı. Onların həyat sürəti bizimki kimi deyil. Onlar ayrı sürətlərdə, ayrı parametrlərdə yaşayırlar, ayrı koordinat sistemində yaşayırlar. Və biz onu tapmalıyıq. Məsələn, mənim üçün onu tapmaq çox çətindir, çünki indi söz düşdü iki dəfə. Mən sosial şəbəkələrin heç birində yoxam. Heç birində. Deyəcəm, xoşbaxt adamsın. Əvvəldən də olmamışam. Və bilirsiniz, niyə yoxam? Maraqlı deyil mənə. O mühit mənə maraqlı deyil. Bir dəfə uzaqdan baxmışam bir-iki adamın orada neynədiyinə. Baxmışam ki, bu status yazır, o da bunun statusunun altına bir işarə qoyur ki, bəyəndim. O da buna bir cavab yazır, o da buna... Bir də görsəm müzakirə... Prosesin özü maraqlı deyil. Maraqlı deyil mənə orada. O formada müzakirə... Yəni... Sosial şəbəkə müzakirəsi mənim üçün maraqlı deyil. Ola bilər deyim, vacib deyil ki, hamı orada olsun. Elə deyil. Evet. Amma əksəriyyət üçün mən bilirəm ki, maraqlıdır. Mən ki, həyatın orada keçirdən adamlar var. Səhər gözünü açanda tez birinci ora qaçır. Bəlli bir sosial şəbəkə elementi sayıla bilər də, tutalım WhatsApp qrupları falan ki, mən onun hansındasa nəsə, kimlənsə yazışım eləyə. Amma onun mütəxəssisləri yetişməlidir. Yeri gəlmişkən. Sosioloqlar olmalıdır, sosial şəbəkə mütəxəssisləri. Onlar əmələ gəlməlidir. Fəlsəfə doktorları, elmlər doktorları əmələ gəlməlidir ki, onu bilsinlər. Sosial psixologiyanın sosial şəbəkələr üzrə bölməsi əmələ gəlməlidir. İqtisadiyyatın bir bölməsi əmələ gəlməlidir ki, o sosial şəbəkələrdə gedən iqtisadi prosesləri öyrənsin. Orada proseslər var. Mən bildiyim qədər. Artıq əmələ gəlibdir o iqtisadi proseslər ki, orada baş verir. Yəni, hər cəhətdən, hər sahədən qabağa getməliyik. Hər cəhətdən, hər sahədən sürətlə qabağa getməliyik. Bir sözü mən bir dəfə, mən bu studiyaya ikinci dəfə də gəlirəm. Elçin mənim sağ olsun, mən çox təkidlə dəvət edir bura. Siz də sağ olun ki, salmırsınız yeri. Hə, deməli, o dəfə də demişdim bu sözü. İkinci Qarabağ müharibəsi bitdi. Biz onu udduq. Böyük bir qələbə qazandıq. Milli şərəfimiz yerinə qayıtdı. Allah o qələbədə əmək olan hər kəsin kömək olsun. Amin. Başda prezidentimiz olmaqla, ən sıravi əskərimizə qədər, onlara arxadan dəstək verən insanlara qədər, əskər avtobusunu görüb, o qabağına evindəki çörəyi, kalbasanı çörəyə büküb, o uşaqlara aparan analara, bacılara qədər, hərbi komissarlıqların qarşısında dava salıb, əskəriyə getmək üstündə dava salan gənclərimizə qədər. Əskəriyə davaya getmək üçün rüşvət verməyə hazır olan oğlanlara qədər. Axırda verə bilməyib, getməyiblər bir çoxları. Amma o da var idi hətta. Bu qeyri-adi bir hadisələr idi. İndi dava bitdi. Allah şəhidlərimizə rəhmət eləsin. Allah şəhidlərimizə rəhmət eləsin. Təbii ki, birinci qazilərimizə can sağlığı eləsin. Davanı bitirdik, udduq. Amma savaş qutarmayıb. Savaş indi başlayacaq. Və indi artıq başlayıb. İndi savaş, ola bilər ki, biz tankımız, topumuz, tüfəngimiz gərək yerində ola. Və bilirəm ki, o işlər çox yüksək səviyyədə həyata keçirilir. Yeni hərbi hissələr açılır, o cümlədən azad olmuş ərazilərdə. Ordumuz güclənir, silahı təzədən alırıq, hamısını almışıq, böyük bir qismi artıq yerindədir. Özdə atdığımızdan, işlətdiyimizdən daha yaxşılarını almışıq. Bunlar hamısı var, bu heç. Amma indi elm və mədəniyyət savaşı başlayacaq. İndi texnologiyalar yarışı başlayacaq. İndi orada qabağa çıxmaq lazımdır. Orada uduzmaq olmaz. Elmdə uduzmaq olmaz. Təhsildə uduzmaq olmaz. Mədəniyyətdə uduzmaq olmaz. Nəinki uduzmaq olmaz. Orada qabaqda olmaq lazımdır. Biz balaca bir xalqıq. Biz dünya mədəniyyət trendlərini, elm trendlərini müəyyənləşdirəcəyik demək biraz böyüklük çıxar da, yekəxanalıq olar. Amma geridə də qalmamalıyıq ondan. Savaş, elm, mədəniyyət,
təhsil savaşıdır. O savaşın içinde heykel meseleleri de həll olacak. Teşekkür ederim Nazım müəllim. Sizin hamınıza da teşekkür ederim. Verilişimizin zamanı bitti. Sosyal şəbəkə deyil ki, səhərdən akşama can oturaq onun için de. Nazım müəllim sözünü yaxşı bir kəlmə ilə bitirdi. Ki bəs orada heykel məsələsi də həll olunacaq. Mən sadəcə olaraq onu söyləmək istəyirəm ki, hansısa böyük bir insan bizim aramızdadırsa və qəlibəliyin içindədirsə, bu hələ o demək deyil ki, biz ona qiymət verməməliyik. Mənim istədiyim odur ki, heykəlləri istəyirsiniz 5 metrlik kürsüyə qoyaq, istəyirsiniz insanların boyu biçimində olsun, biz həmin insanlara, yəni onların heykəllərinə demirəm təbii ki, onların özlərinə, onların gördükləri işə qiymət verməyi bacarmalıyıq. Çünki dəyərlərimizi dəyərləndirə bilməsək, bizim özümüzə heç kim dəyər verməyəcək. İsmim, əgər o heykəl ki kimə qoyub, ona hörməti yaratmaq istəyirsinizsə, bir də o heykəli düzəldən adama hörməti yaradın. Heç şübhəsiz. Sağ olun, təşəkkür edirəm, gələn görüşlərə.